Dəyərli müştərilərimiz, yenə sizə bir dənə gözəl bir babat variant. Şəxsi tikili ev, yerləşmə yeri Şəhid küçəsindədir. Şəhid Qardaşxan küçəsində Trendyoldan sağa dönəndən sonra hardasa bir 300-400 məsafəlikdə yerləşir belə bir gözəl evdir. Hələ-hazırda qonaq otağındayıq. Geniş bir qonaq otağı var burada. Bu evimizin geniş, gördüyünüz kimi geniş yataq otağıdır. Patolog apşimkadır, yer taxtadır. Bu evimizin ikinci bir yataq otağıdır. Bu da geniş bir yataq otağı. Dostlar, gördüyünüz kimi çox geniş, maşallah olsun. Burada kladovka var bir dənə. Burada sanitar sanuzel qovşağı. Gördüyünüz kimi geniş zaldır. Çıxaq mətbəxlə də sizi tanış eləyəcəm. Burada sef qapıdır. Burada bir dənə ayaqqabı çıxartmağa yeri var. Bu evimizin mətbəxi. Çıxaq həyətlə də sizi tanış eləyim. Bu da evimizin çöl görkəmidir. Gördüyünüz kimi çöl görünüşü. Sot yarımın 2 sota yaxın həyəti var. Evimizin sağı, solu, arxası boşdur. Balaca əl qapısı qoyub istəsəz burada yekə geniş bir darvaza qoya bilərsiniz. 2 maşın, 3 maşın yerləşəcək qədər həyəti var. Həyətində sanitar qovşağı üstündə ehtiyat su çəni. Evimizin kommunalları, qazı, işığı, suyu hamısı qaydasındadır. Qiymət 47 min manatdır. İnşallah reallıq olsa yenə də endirim olunacaq.